Salam, hörmətli izləyicilər. Mən Orxan Fərhadsoy. 1 mart Bakı şəhərində keçirilən 9-cu siniflər üçün buraxılış imtahanı suallarını həll edirik. Vüsət müəllim Əzizova təşəkkür edirəm. Sualları hazırlaşıb, paylaşıb bizlər üçün. Keçək sualı həll eləməyə. Deməli, funksiya verib, mənfi x kvadrat plus bx plus c funksiyasının təpə nöqtəsinin koordinatlarını tapın. Təpə nöqtəsinin koordinatlarını necə tapacaq? Funksiyanın sıfırlarını buradan görürük ki, x1-i nə verib? Mənfi 2, x2-ni nə verib? 4 veribdir. A-nı nə verib? A buradan görünür ki, elə mənfi 1-ə bərabərdir. Parabolanın ağzı aşağıdır, özə x kvadratın qabağı A-nı verir. Biz funksiyamız yazası olsa, y bərabərdir, birinci addım deyirəm buna. Ax kvadrat plus bx plus c şəklində yazıram. Və bu funksiyanın sıfırlarını tapmaq üçün y-ə sıfır verilməlidir. Yəni, ax kvadrat plus bx plus c bərabərdir. Sıfır şəklində yazanda biz x1, x2-ni tapırıq. Buradan da hər tərəfi a-ya bölsək, vyet da ilə eləmək üçün bunu olur x kvadrat plus b böl ax plus c böl a bərabərdir sıfıra. Biz bilirik ki, vyet da-ya görə x1, x2-yə vuranda 3-cü yerdə duran C bölə işarəli zaddır. X1 ilə X2-ni toplayanda isə 2-ci yerdə duranın əksi, yəni mənfi B bölə A-nı verir. Gətirək yerinə qoyaq. X1-imiz mənfi 2 vur 4 bərabərdir C böl mənfi 1. Buradan da C bərabərdir mənfinin çarpaz vuranda nəyəcək? Müsbət 8. Bu birisində isə mənfi 2 plus 4 bərabərdir mənfi B bölə A. Mənfi 2-nin üstünə 4 gələndə nə eləyir? A-nın yerinə nə yazacaq? Mənfi 1 yazırıq. Müsbət 4 eləyir. Buradan da mənfi 2-nin üstünə 4 gələndə nə eləyir? Müsbət 2 bərabərdir. Mənfilə ixtisar edir B-yə. Sonra nə qaracaq? Özümüzə yer düzəldək. Davamını buradan yazıram. Bu 2-ci addım deyirəm. Yerinə yazıram. Şuqanda qalanlarını artıraq. Burada olur belə. Mənfi x kvadrat B-nin əvəzini yerinə nə qoyacaq? Nə tapdıq B-ni burada? 2 üstəgələk 2x üstəgələk C-nin də yenə 8 bərabərdir. Bərabər yazmayaq. Buradan y bərabərdir yazaq. Funksiyamızı tapdıq. Bu bizim funksiyamız. Təpə nöqtələrini tap, m, n nöqtələrini tapmaq lazımdır. M-in nöqtələri necə tapılır? M nöqtəsini tapmaq üçün mənfi B bölə 2A. N nöqtəsini tapmaq üçün isə 4A çıxaq B kvad bölə 4A düsturundan istifadə edəcəyik. M nöqtəsini birinci tapaq. M bərabərdir mənfi. B neçədir? 2 böl 2 vur. A nədir? Mənfi 1. Bu deyilir mənfi 2 böl. Mənfi 2 ixtisar gedir. Müsbət 1 eləyir. M nöqtəsini tapdım. N nöqtəsini necə tapacağım? 4 vur A nədir? Mənfi 1. C neçədir? 3-cü yerdə duran 8. Çıxaq B kvadrat, yəni 2-nin kvadrat. Bölə 4 vur A neçədir? Mənfi 1. Bu deyiləcək. Mənfi 4-də. Mənfi 32 çıxaq. 2-nin kvadratı 4. Bu deyiləcək. Mənfi 36 böl. Mənfi 4. Mənfilə gedir. Bu da nə eləyir? 9. Deməli, M, N-i necə yazacaq? 1, M 1. N də nədir? 9. Növbəti suala keçək. 2 natural ədədin cəmi 210-dur. Yazıram x plus y bərabərdir nəyə? 210-a. Qələm qalındı, qələm nadirləşdirək. Sonra deyir ki, böyük ədədi kiçik ədədi böləndə, x, y-ə böləndə natamam qismətdə 4, qalıqda isə 10 qalır. Məsəl üçün, 9 böl 4. 2 dəfə 4-ün nə eləyir? 8, burada qaldı 1. Burada mən 9-u tap deyəndə, buradakını buradakına vursan, 2-ni vursan, 4-ü üzərinə 1 əlavə eləyirsən, 2 dəfə 4-ün 8 üstündə bir cəndə nə eləyir? 9. Deməli, x-i tapmaq üçün bunu buna vuracam, 4-ü vuracam y-ə, üzərinə 10 əlavə eləyəcəm. Bu bizim birinci addımımız. İkinci addımda gətirib buradakı x-in yerinə 4 y plus y plus 4 y üstəgələk 10. Üstəgələ y bərabərdir 210. 5 y bərabərdir 210-dan 10 çıxanda 200. Y-də bərabərdir nəyə? 40-a. Kiçik ədədi istəyirdi 40 tapdıq. Böyük ədədi istəsə x bərabərdir 4 vur 40 plus 10 yazacaqdıq.
Ödəyəcəyik diksimiz nə? 170. Növbəti suala keçirik. Bərabəryanlıq trapesiya var. Trapesiyanı tez seçək. Oturacaqlar neçədir? 4'tü. Böyük oturacağa 14 deyirəm. Buradakı kör bucaq 135 dərəcə. 180'e 135 çıxanda buradakı nəyi verir bizə? 45 dərəcə. Yan tərəflər də bir-birinə nədir? Bərabərdir. Sonra nə edirik? Bərabərin trapesiyada təpədən hündürlüklər seçirik və biz bilirik ki, bu hündürlüklər dəydiyi yeri eyni hissəyə ayırır. Qarşı tərəflər də bərabər olduğuna görə bura 4'tür. 14'dən 4 çıxdım. 10, onun yarısı nə edir? 5, 5. Və burada bir dənə də baxsam, düzbucaqlı üçbucağın bu buradakı bucağı 45 dərəcəlik və bərabəryanlı düzbucaqlı üçbucaq yarandığına görə hündürlüyümüz elə 5 eləyir. Trapesiyanın sahə üstü oturacaqların cəminin yarısının hündürlüyə hasili. Yəni 4 plus 14 bölə 2 vuraq hündürlük 5. O da deyir 14 ise 4 gələndə 18 2'ye 9 vur 5 cavab nə edəcək? 45. Növbəti suala keçirik. İki tərəf bu olan üçbucaq verilib. Üçbucağın tərəfləri 4, 9, x yazıram. Üçbucağı verir. Üçbucağın perimetri, mali üçbucağı qurun və proqaritmini yazın. Üçbucağı bərabəsində görə üçbucağın üçüncü tərəfi deyir ki, ay qəm, mən kiçiyəm digər iki tərəfin cəmindən, böyüyəm digər iki tərəfinin fərqinin modulundan. Yəni 4-dən də 9 çıxmaq olar. Modul müsbət eləyir onsuz. Bu eləyir 13. Bu da eləyir 5. X hansı ədədlərdir? 6, 7, 8, 9, 10, 11 və 12. Bu birinci addım idi. İkinci də perimetr üçbucağın tərəflərinin cəmi deməkdir. 4 plus 9 plus x deməkdir. Yazıram 4 plus 9 gözləyirəm. Üstəgəlik. Baxıram ki, ən kiçikdir. Ən kiçik də bu sırada hansı ən kiçikdir? Ən böyük desə bunu götürəcəyim. Ən kiçik dediyinə görə bunu götürürəm. Yəni üstəgəlik 6. O da bizə verəcək 19. Hələlik həllini göstərəm. İndi qurmalı alqoritm yazmağı sonra deni bir video seçerim. Belə məsələn bu proqram üzərində izah eləmək olmur. Növbəti sual. P bərabərdir. A vur. K-nın yerinə nə verir? 2. Yəni A kvadrat plus. A, B. T-nin yerinə nə verir? 1. Yazıram. Q bərabərdir. 4. A üst, B üstü. M-nin yerinə nə verir? 1. Yazıram. Üstəgələ 6B üstü E-nin yerinə nə verir? 2 yazıram. Tərəf-tərəfə toplasam P plus Q bərabərdir. A kvadrat plus AB plus 4AB plus 6B'nin neyi? Kvadrat. Sadeləşdirsək olacaq. A kvadrat plus 5AB plus 6B'nin neyi? Kvadrat. Bunu da yazıram A kvadrat plus. Vurğuları ayrı deyir orada. Bu tane. Bunu belə yaza bilərəm. 3AB üstəgələk 2AB plus 6B'nin neyi? Kvadrat. Yəni 5'i belə yaza bilərik. 5 eləyir yenə. Buradan da A'nı çıxardanda bu ikisində dostu nədir? A'dır. Qalır belə A plus 3B. Üstəgələk. Buradan 2B'ni çıxardanda qalacaq A plus 3B. Qaytar vuranda baxın 2AB, 6B var. Ortaq ikimizdə də nə var? A plus 3B, A plus 3B'ni çıxardanda mötəzi xaricinə bizdə qalacaq A plus 2B. Bunu vacib yoxlasanız görərsiniz ki, cavab eyni eləyir. Növbəti. Murad işidir 9 günə. Nihat isə bilmirəm, xəbərim yoxdur, x üçün götürürəm. Düsturumuz var. Ümumi işdə 6 gündür də, yəni kiçik bir yerdə 6 günə işdir. Düsturumuz var idi. 1 bölü A plus 1 bölü B bərabərdir. 1 bölü T-yə zamana. Gün ola bilər, zaman, dəqiqə, saat. İşi Murad 9-sa da 9 günə hamısını görürsə, 1 günə işin 9-da 1-ni, x günə Nihat hamısını görürsə, 1 günə x-də 1-ni, bərabərdir. Zaman da neçədir? İkisi bir yerdə 6-da 1. Buradan da 1 bölü x bərabərdir. 1 bölü 6 çıx, 1 bölü 9. Davamını buradan yazıram. 1 bölü x bərabərdir. 18 6-ya böləndə 3 çıxaq. 18 9-a böləndə 2. 1 bölü x bərabərdir. 18-də 1 çarpaz vursam x-də nə eləyəcək? 18 deməli, təkcə Nihat bu işi 18 gündə yerinə yetirər. Belə bir sual verifdi. Çəkək. 90 dərəcə deyirəm. A, D 6-dır. Sonra A, C 10-dur.
B'yi. Bura B deyirəm. Y de bura olsun. Burada şəkildə düşmüyük. G deyirəm. B'yi de neyse verir. 16 verir. Deyir bunu həll edin. Bunu mən kanalımda izah eləmişdim. Baxsaydınız. Yəni vaxtında baxıb həll eləməyi öyrənsəz. İmtihanda da yaza bilərdiniz. Oxşarlıqdan istifadə eləyəcək. Necə? Bura alfadırsa. Bura betadır. Bu ikisinin alfa plus beta 90 dərəcə olduğuna görə. Bura betadır. Bu 90 dərəcə olduğuna görə. Bu beta ilə də buradakı 90 olmasın. Bura alfa yazıram. Bura alfadırsa burada nədir? Betadır. Buranın da neçə verir? Nə istəyir bizdən? Bu hissəni istəyir. X deyək. B-dir. Çünki bu adam buradan bura 10 kilometr gəlib. Buradan bura da 2 kilometr gəlib. Ümumi deyil nə qədər? Neçə metr? Neçə kilometr məsafə gedibdir? Deməli, oxşarlığa görə 90 dərəcənin qarşısı lazımdır. Əlimdə alfanın qarşısı var. Yazıram 90-ın qarşısı x böl alfanın qarşısı 16 bərabərdir. 90-ın qarşısı 10 böl alfanın qarşısı yoxdur. Alfanın qarşısını tapmaq üçün Pifaqor dayıya görə bu hissədə alfanın qarşısı. Pifaqor teoremindən keçsək, alfanın qarşısına bir z desək, z-in kvadratı bərabərdir onun kvadratından 6-ın kvadratını çıxmalıyıq. Z kvadratı 64 eləyir, z də nə eləyir? 8. Və ya Pifaqor dayının teoreminə görə 6 8-dir ki, bura nə olur? 10 olur. Şey, burada 8 yazıram. Çarpaz vursam 8x 160. X-imiz də nə məlum olacaq? 20-yə. Bu birinci addım. İkinci addımda AC plus CB-ni istəyir. Yəni ümumi getdi yol A-dan C-yə 10, C-dən B-yə neçə tapdım? 20 cavab nədir? 30. Bunu ayrı üsulla da eləmək olar. Sırf indi bunu oxşarlıqla elədim mən. Ayrı üsulla düzbucaqlı şəklində də eləmək olar. Pifaqor teoremindən. Növbəti sual. Bir çevrə çəkirəm. Çevrənin üzərində nöqtələr qeyd eləyək. B, 1, 2, 3. Burada yazıram A. Çevrənin radiusu buradan bura 6-dır. Radius 6 santimetr olan hovuzun çevrəsi silindir formasındadır. Bu hovuzun çevrəsi boyunca 30 dirək. Yəni, ümumi belə dirəklər basırıqlar. İndi 30 dənədir. Və hərəsinin arasındakı məsafə eynidir. Dirəyin 30, 70% yaşıl, qalan isə o, yəni 30% qırmızıdır. Doldurmaq üçün ki, bordan istifadə olunur hovuzu doldurmaq üçün. 8-ci sual həll eləyək. Çevrənin A və B nöqtə arasında 2 ağac əkif. Yəni, burada 2 dənə belə ağac əkiflər. Bunlar ağaclardır, məsələn, belə. Və deyir ki, AB arasındakı bax, bu məsafəni istəyir. Bu qövsün uzunluğunu istəyir də. Bu qövsün uzunluğu. Birinci gəlin ümumi çevrənin uzunluğunu tapaq. Çevrənin uzunluğu üstü C bərabərdir 2 pi r-dir. O da bərabərdir 2 vur pi-nin yerinə 3, r-in yerinə 6 yazıram. O da bərabərdir nə eləyəcək? 36. Sonra bütün 30 dirək bu 36 metrin arasında yerləşibdir. 30 dənə dirək. 36-nı böləm 30-a. 30 dirəyə etmişik yax. O da eləyir 1.2. Deməli, bura 1.2, 1.2, aralığa 1.2-dir. Bu hissədən bu hissə neçə dənə ara var? 1, 2, 3 dənə ara var. Deməli, 3-ü də 1.2-yə vuracağım. Cavab nə eləyəcək? 3.6. Deməli, AB qövsün uzunluğu 3.6-ymış. İkinci addım. Deyir ki, yaşıl işıq dirəklərin 5% xarab olarsa. 9-cu sualda 30 dirək var. 30-un 70% yaşıldı. 30 vur %70 yazıram. İxtisar eləm sıfırları. Nə eləyir cavab? 21 yaşıl var. Başlanğıcda 21 yaşılsa 9 qırmızıdır. Sonra deyir ki, 5 yaşıl getdi. 21-dən çıxıram 5-i. Qalacaq nə? 15 yaşılım qaldı. Qalanları yazıram. 15 yaşıl qaldı. Tələsmirik. Sonra əlimizdə 9 qırmızı var. Deyir 5 xarab oldu. Xarab olan işıq dirəkləri mavilərlə əvəz eləyəndən sonra mavilər, yəni 5-i getdisə 5 dənə də mavi gəldi. Yəni 5 dənə də mavi yazaq. Mavi. Ümumi saya baxanda görərik ki, toplayanda yenə neçə verəcək? Burada 16 qalır. Yaxşı ki, baxdım.
16 üstüne dondurkən də 30. Bayaqlar 30 dənədən 5-i getdi, yaşıla görə 25-i qaldı. Təzdən 5 dənə də gəldi, yenə 30 elədi cavab. Yəni ümumi say 30 olaraq qalacaqdı. İndi hökumətimiz deyir ki, təsadüfən seçilən bir dirən yaşıl və ya buna birinci addım deyək, bu ikinci addım, qırmızı olması ehtimalını tap. Yaşıl neçədir? 16, qırmızı neçədir? Plus 9, bölək ümumi dirəyin hamısı neçədir? 30. Bu deyəcək 30-da 25, 5-ə gedir hər ikisi cavab nə eləyir? 6-da 5. Deməli, hadisənin ehtimalını tapmaq üçün əlverişli halların sayını, mümkün halların sayını nə eləmək lazımdır, bölmək lazımdır. Növbəti sual, birinci boru 10 saatda doldurursa hovuzu, 1 saatda hovuzun 10-da 1-ini dolduracaq. O birisi isə 15 saatda doldursa, 1 saatda 15-də 1-ini dolduracaq. Bayaq ki, düstur var idi, yazıram. Ümumi deyir, ikisi birlikdə nə isə, ikisi birlikdə bura yazılır. Yəni, nə isə dəqiqəyə saatda zaman bura yazılır. İkisinin orta məxrəci 1 bölü x bərabərdir. 30-u 10-a böldüm 3 plus, 30-u 15-ə böldüm 2. 1 bölü x bərabərdir 30-da 5-ə. Hər ikisi ixtisar gedir. 1 bölü x bərabərdir 6-da 1. X də bərabərdir nəyə? 6-ya. Bu video bu qədər. Ola bilər sualların hansındasa mexaniki səhv olsun. Baxın, əsas məndən istiqamət verməkdir. Çünki mənim fikrim video da olur, vaxt da olur. Testi izah ola bilər, hansısa mexaniki səhv gedə bilər. Əsas odur ki, siz mənanı dərk edin. Diqqətinizə görə minnətdaram. Bəyənib, bəyənsəz də bəyənməsəz də olar. Əsas odur, paylaşın WhatsApp statuslarınızda, Facebook'da, orada burada paylaşın ki, bütün 9-cu siniflərin xəbəri olsun. Çox sağ olun, özünüzdən müğayət olun.